Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Musavat.com'un haber verdiği kimi milletvekili Gence Paşayeva ağır vəziyyətdə mərkəzi klinik xəstəxanaya yerləşdirilir. Hazırda reanimasiyada süni nəfəs aparatına bağlı şəkildə həyat mücadiləsi verir. Bununla bağlı Musavat.com'un qeyd olunan xəstəxanada olan müxbiri milletvekili tanınmış həkim Rəşad Mahmudovdan açıqlama alıb. Həmin açıqlamanı oxucularımızın diqqətinə təqdim edirik.